Elton Hüseynəliyev getmə deyir. O kimə? Niyə getmə deyir? Mən də sizin kimə onu bilmirəm. Bildiyimsə budur ki, Eltonun özəl açıqlamaları var. Elton Hüseynəliyev sərt açıqlamalar verdi. Estrada ifaçısı kimi bu gün Azərbaycanda mən özümə rəqib görmürəm. Sənətçi kimləri tənqid elədi? Klassik estrada mahnısına türk sazı çaldırırlar. Belə şey olmaz. Bir müddətdir yeni mahnıları ifa eləməyə fasilə verən Elton yeni mahnısını dinləyicilərinə təqdim elədi. Hiç gitmə, tərk etmə beni, yorğunum çəkəməm hasretini. İstərsən al sevinçlerimi, sakın gitmə. Elə bilməyin ki, Elton bununla kifayətlənib. Sırf mağnıqmaq şərt deyil, yaxşı mahnı oxumaq şərtdir. Ona görə ki tamaşaçılar bizdən yaxşı mahnılar gözləyirlər. İtmat adlı mahnını təqdim elədim. E, Türkiyə darancman olunmuşdu. Alpay adlı müğənninin e, mahnısı idi. 81-ci, 85-ci illərin ən hit mahnısı idi. Düşünürəm ki e, ən hit mahnını deməzdim amma hit mahnı olar. Çünki mən e, o mahnının Instagramda paylaşılandan sürəklilik yazırdılar ki, o mahnının tam versiyası hardadır? Onun növbədə gözləyən daha bir neçə mahnısı var. Mən dünənləri studiyadaydım və səhərə qədər yatmamışam. 2 mahnı da hazırlamışam artıq. Əlimdə artıq ehtiyatım da var. 2 mahnı oxudum. 1-ci mahnı sözləri Səbuhi qardaşımızın Nazimə müraciət olundu. E, nazim mahnı yazdı. Çox uğurla alındı. Həqiqətən, yəni mahnı mənə təqdim olunan kimi Mən mahnının motivlərini dəyişirdim. Eltonun yenilikləri say say tükənmir. Ən yaxşısı özündən nəşidək. Mən Toliklə çalışıram bu günləri. Düzdür? Bəli. Mən Tolikdən çox razıyam. Düzdür, biz böyük layihələr eləmirik, lahilə eləmirik. Çünki mən belə istəyirəm. Mən sadəcə olaraq mahnovmaq istəyirəm. Amma bu il tamam belə belə deyək, e, inşallah yaxşı işlərlə gəlirik qarşıda e, klip də var. E, bir albom üzərində çalışıram. Məllif albom olacaq bu. Baxın görün Elton sonuncu mahnısını kime həsr elədi? Axırıncı mahnının ki var. İnşallah onun havası təqdim eləyəcəm. Onu da həyat yoldaşıma həsr etmişəm. Sadəcə oluq, orada dirsənin sevdiyimə lənət olsun. Yəni görə onun o qədər sevirəm ki. <laughs> Elton Seyinəliyev qəzəbləndi. Bizim haqqımız yoxdur öz musiqimizi qorumağa. Bizim dahiilərimiz bizim üçün xəzinə qoyub gediblər. Yaxşı aranjimançılar azdır. O mahnıların əlin-qolun sındırırlar. Klassik estrada mahnısına türk sazı çaldırırlar. Belə şey olmaz. Klassik pasanova ritminə götürüb əyri-üyrü ritimlər qoşurlar. Ayrim ritimlər qopbu bu yenilik deyil. Bu bir siz nədir? Bu özbaşınalıqdır. Hansısa bir karife mahnısını götürüb qolun qanadın sındırmaqdansa, ifrat dərəcəsinə çatdırmaqdansa onu oxumasınlar. Kimsə bir Gözəl bir sənətkarın mahasını götürüb koruyubsa, mən həmin sənətkarın mahasını götürüb gözəl oxuyaraq onun cavabını verəcəm. Və mən onu oxuyanda bilinəcək söhbət kiminə gedir. Çox biznesin nə bizi mənə lazım deyil. Şoubiznesin nə bizi mənə lazım deyil. Onsuz da o palçıqdı da ayağımız batıb. Tamaşaçının zövqü qorlanır. O söz səf sözdür. Zövq insandığa yol olur. Ya olmaz. Uşaqların zövqünü qoruya bilərlər, çünki uşaq da hələ təzə böyüyür. Mənim yoldaşım üzr istəyirəm, çox zövqlü insandır və bir çox hallarda mahnıları seçirmək üçün. On zövqünəcə qoruya bilərlər. Sənətçi idealı danışdı. Sənət ciddi bir şeydir. Düzdür, indi mən belə danışıram, düşünərlər ki, Elton biraz böyük-böyük danışır. Əslində mən böyük-böyük danışmaq vaxtında yəni Ali Sabatdı bir insanam. Bu gün mən, eee, İncesan Universitetinə və Fransız bir musiqi ocağında dərs demək iqtarındayam. Yəni ki, artıq stajım var, artıq 34 yaşım olacaq. Yəni mən bu sözləri danışmağa mənim, yəni haqqım çatır. Məncə savadım buna çatır haqqım və səsin çatır. Və məqsədim nədir? Azərbaycan musiqisi üçün düzgün təbliğ eləmək. Yəni ki, e, mən sırf toylar üçün mahnı oxumamışam həmişə. Yəni mənim 1-2 mahnım olub. Mənə baxıb olub və mən toyda işləməmişəm. Mənim toy aparmağımı görən insan sevib, bəyənib. Mən toy sahəm başqa. Estrada ifaçısı kimi bu gün Azərbaycanda mən özümə rəqib görmürəm. Mahnı janrında özümə rəqib görmürəm.